Salamlar, hamınıza xoş gəldik. Uzun zamandır ki kanal üçün heç video çəkə bilmirəm, çünki həqiqətən işlər çoxdu, başım çox qarışıqdı. Amma bu videonu həqiqətən çəkməyə məcburam, çünki orta məktəb şagirdlərimiz hal-hazırda atomun quruluşunu və e, yarımsevellərin elektronlarla doldurulma ardıcılığını öyrənirlər və bir çox müəllimlərimiz ordakı e, konfiqurasiya ardıcılığını, yəni 1S, 2S, 2P, 3S-ə davam edən ardıcılığı əzbərlətdirirlər şagirdlərə. Mən isə ümumiyyətlə əzbərlə qarşı olduğum üçün onu əzbərləmədən öyrənirəm bir yolu var. Və istəyirəm ki bu gün bu yolu sizinlə paylaşım və ümid edirəm ki siz də bu yolu bütün şagirdlərinizlə paylaşacaqsınız ki onlar da artıq əvvəlki əziyyəti çəkib o sıralamanı əzbərləməyə məcbur olmasınlar. Bunu etmək üçün mən Excel proqramına daxil oluram. Bəli, bu gün mən kimya dərsinə Excel-dən istifadə edəcəm. Excel-də bir boş səhifə yaradandan sonra burada təxminən 10 dənə xananı işarələyirəm. Bu təbii ki, izah üçün. Siz bunları etməyə məcbur deyilsiniz. Bu on dərəcə səhifəni bir vəzə genişləndirdikdən sonra burada ə, kubiklər, yəni kvadratlar əmələ gəlir. Buların bəzilərini bu şəkildə seçib götürürəm, yəni bəzilərini bu sizdən asıldı. Ondan sonra onun içərisində bəzi formatlama əməliyyatları tətbiq edirəm ki, yazını yazanda daha səliqəli görünsün deyə. Bu formatlama əməliyyatları bitəndən sonra bu hissədə sütunlara baş kvantitetlərimi yerləşdirirəm. Yəni 1 2 hansı ki bunlar təbəqələrin sayına uyğun gəlir atomda. 1 2 3 4 5 6 7 8 yoxdur təbii ki. Bu qədər kifayətdir. Yuxarı hissə isə e, orbitallarımı, yəni S orbitalımı, P orbitalımı, ondan sonra bir yer biraz yəsəm böyük hərflərlə yazır. Bunu kiçildək S, deməli P, D, F, J v h belə ortama kitabda bu g v h orbitallar yoxdur amma əslində atomda bu orbitallar mövcuddur. Ondan sonra 1-dən başlayaraq s-ləri doldurmağa başlayıram. Yəni deyirəm ki 1s, aşağı düşdük. Ondan sonra dedik ki 2s, ondan sonra hamısını özü avtomatik seçir əslində. Nəsə məndə bir balaca problem oldu, bir də yoxlayaq bunu çünki çox vaxt aparır. 2s, deməli 3s. Köməyi eləmədi, hamsını özüm yazdım. Çox sağ ol. Deməli 5s 6 S və burada da 7 S bunları yazdık. Bilirsiniz ki, bir də P yoxdur. P-nin doldurulması 2-dən başlayır. Ona görə burdan başlayırıq yazmağa 2 P. Ondan sonra yazırıq ki, 3 P bu şəkildə və aşağıya doğru gedirik 4 P, 5 deməli P, 6 P ve 7p bu şekilde yazıyoruz. Ondan sonra bilirsiniz ki d'nin doldurulması 3'ten başlıyor. O zaman 3d, aşağıdan 4d ve aşağıdan 5d, 6d ve 7d bu şekilde yazabilirim. F'in doldurulması 4'ten başlıyor. O zaman burada yazıyorum ki 4f ve 5f bu şekilde. 6 F ve 7 F yazıram bura. Ondan sonra C'nin doldurulması 5'ten başlayır. O zaman olur 5 C. Tabi ki bunlar size lazım değil. 6 C ve burada 7 g Sadece ben el bile yazıram ki boş kalmasın. H'nin doldurulması 6'dan başlayır. Ve bu zamanda ben bura yazıram. 6 H ve e, tabi ki 7 hash bu şəkildə yazdım. Bura da yaza bilərəm əslində yeni olsa, təbii ki mən artıq bunu yazmıram, burada saxlayıram. İndi bu bizim baş kvant ədədlərimizdir burada. Burada isə orbital kvant ədədlərimiz var və hər bir baş kvant ədədinin hansı orbital kvant ədədinə uyğun gəldiyi və gəlmədiyi bu hissədə görünür. İndi keçək bu ardıcıllıq məsələsinə. Bu ardıcılığı daha aydın yani göstərmək üçün mən bu hissənin şəklini çəkirəm. Yəni ekranın bu hissəsini götürürəm, Ctrl C. Gəlirik bura və burada yeni bir səhifə yaradırıq. Bu yeni səhifənin içərisinə bunu yerləşdirərik. Bu şəkildə yerləşdirdik. Ondan sonra burada mən istifadə eləyəcəm iki şeydən. Birinci komment olacaq burada aşağı hissədə. Mən burada yazacağam rəylərimi bu hissəyə. Biraz bunun ölçüsünü böydüm çünki digərsən görünmür. Bunu bir təxminən 18 edək ki, rahat görə bilək. Bəli, indi daha rahatdır. Məsəl üçün konfiqurasiyalar 1-dən başlayır. İndi sual verə bilərsiniz ki, bu niyə 1-dən başlayır və mən hərdan bilirəm ki, bu 1-dən başlamalıdır. Əgər mən kommentə gəlsəm, ox işarəsini götürsəm və burada xanaları yuxarı küncdən aşağı küncdən doğru oxla işarələsəm, bu zaman görürəm ki, ilk başlayan 1-dir. Ondan sonra ikinci başlayan, baxın mən burdan oxu endirsəm bu S-də olmadığı üçün mənim oxum buradan bura qədər, yəni bu hissəni görəcək və mən 2S almış olacam. Ondan sonra 2P və 2P-nin ardındanca 3S doldurmalı oluram. 3S-in ardındanca da baxın burada doldurulur 3P və 4S bu şəkildə. 4S dolandıqdan sonra 3D-ni doldurursuz, sonra 4P-ni, sonra 5S doldurursuz. Ondan sonra da burada deməli 4D 5P ve 6S'i bu şekilde doldurursunuz. Ve sonunda da 4F, 5D, 6P ve 7S'i bu şekilde doldurmaya devam edersiniz. Ve bu, bu minvalla devam edilir. və digərlərinin doldurulması da ki, məsəl üçün burada görə bilərsiniz, burada 5-in F-i, 4-ün D-si və 7-nin P-si və təbii ki, burada da bir xanamız olacaq ki, biz 18-i yazmamışıq. Bu da burada da olacaq. İndi etməli olduğumuz tək şey qalır, bu yazdığımız hissəni davam etdirmək. Məsələn burada yazdığı 1S, ardından oxlara baxıb yazıram yuxarıdan aşağıya doğru 2S, 2S-in ardından gəlir 2P, 2P-nin ardından gəlir 3-ün S-i baxım on hamısını buradan baxıb yazıram. 3-ün S-si. Ondan sonra 3-ün S-sinin ardınca 3-ün P-si gəlir. 3-ün P-sindən sonra 4-ün S-ni yerləşdiririk bu şəkildə. 4-ün S-sindən sonra ə, burada 3-ün D-si var. Burada 3-ün D-sini verdik. 3-ün D-sindən sonra 4-ün P-si bu hissəyə yerləşir. Ondan sonra 5-in S-i gəlir bura. Ondan sonra çıxırıq bir də yuxarı bu hissədən. Deməli 4-ün D-sini, 5-in P-sini və həmçinin də ə 6-nın sini bu hissəyə yerləşdirmiş oluruq. Ondan sonra 4 F deyirik bura. 4 F-dən sonra 5 D deyirik. 5 D-dən sonra 6 P deyirik. 6 P-dən sonra da deyirik 7 S. Bu da bu şəkildə yerləşir. Və nəhayət bura yuxarı qayıtsaq 5-in F-ini burada görə bilərik. 6-nın, ə, deməli D-sini görə bilərik və 7-nin də ə psini görə bilərik. Və bu da bizim bütün orbitalların, e, belə deyək də, düzülüş ardıcıllığı əslində son nəticə olaraq bax bu bir çox sinif otaqlarında, divarlarda görə bilərik biz bunu və ya şagirdlərin dəftərlərində ki, şagird bunu əzbərləməlidir. Bunu təbii ki, insan əzbərləyən şey deyil, yəni bu maşın bunu rahat əzbərləyər, insan isə bunu daha rahat öyrənər, yəni tətbiq elə eləyə-elə. Və burada bir şeyə də əlavə eləmək istəyirəm. Bu təbii ki əlavədir. Bilirsiniz ki s orbitalının elektron tutumu 2-dir, p orbitalımızın elektron tutumu 6-dır, d orbitalımızın elektron tutumu 10-dur, bu şəkildə və f orbitalımızın da elektron tutumu 14-dür. Və bütün bunlara da nəzər alanda siz istənilən bir elementin elektron konfiqurasiyasını heç bir çətinlik çəkmədən yaza bilmiş olursunuz o qədər çalışdım ki video çox uzun olmasın amma yenə də 7 dəqiqəyə gəldi çıxdı. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.